Salam, xoş gördük. Mən Aliyev Amil. Bugün sizə internetdən pul qazanmağı öyrənəcəm. İlk öncə videonun altına link alacağım. O linkə daxil oluruq və burada registrasiyadan keçirik. Burada sizin adınızı, e-mailinizi və burada hansı referal, o sizdə hansısa yazılacaq. Və burada bir hərflər var, onları da yazıb registrasiya keçirirsən. Mən indi keçmirəm. Çünki diqqətinizə çatdırıram ki, bir kompüterdən yalnız bir hesab açmaq olar. 2 hesab açsanız iştirak olunacaqsınız və pul qazanmaq olmayacaq. Ona görə də ki, çalışın bir hesab açmağınız daha yaxşıdır. Mənim indi hesabım var, ona daxil olam. Bu tarifləri buraya yazar. Daxil oluruq öz hesabımıza. Gördüyünüz kimi burada mənim adım və burada hoji yazılır. Burada sizin referalınız olacaq. Referalınız olandan sonra burada rabot yazıla biləcək. Sonra burada pul qazanmaq üçün mənim gördüyünüz kimi 0,171 rublim var. Settling saytına daxil oluruq. Diqqətinizə çatdırıram ki, burada yalnızca bu işarələrin üstünə basmalısınız. Başqa yerə bassanız bu yox olacaq, sual yoxsa və həmin sualdan pul qazana bilməyəcəksiniz. Biz işarənin üstünə basırıq. Promoter sayt reklamadan təkili var. Bunun üstünə basaq və burada bir yer açacaq. Daha bir sayt açacaq. Burada sizə timer verəcək. 60 saniyə içində sual çıxacaq. Riyazi sual və ya ulduzlar verəcək. Onların sayını tapmalısınız. Çox asan suallardır. Riyazi sualda 5 çıxır ki, 2 üstəgəl 5 məsələn belə suallardır. Burada 20 saniyə və ya çox da ola bilər. Ən çox 60, ən azı 20 saniyədir. Burada sizə vaxt keçənə sual verəcək. Amma burada sualı cavab verən kimi pulunuz gələcək, amma burada yazılmayacaq. 10 saniyə keçəndən sonra yenidən baxın, görəcəksiniz ki, burada pulunuz yazılmışdır. Baxaq, 26 saniyə qalıb. Yəni nəzərinizə çatdırıram ki, burada bir neçə sual açmağınız sizin üçün pis olar. Yəni nə qədər sual açmağınız hamısı hayf ola bilər. Ona görə də çalışın bir sual açın və səbirli olun. Bu da elə bir saytdır, yəni heç nə eləməməlisiniz, yalnızca siz burada timer gözləyin. Gördüyünüz kimi bizə sual verdi, 2 çıxıb bir, yəni çox asan sualdır, bunun bilməyəni inanmıram olmasın, 1 eləyir. Gördüyünüz kimi %30 bizə verdi, saytdan çıxdıq. Gördüyünüz kimi burada yenidə 71'dir, biraz keçəndən sonra görəcək ki, gördüyünüz 74 oldu. Daha sonra 2 pisim var burada. Mən indi buradakı suallara cavab verdiyim üçün burada sual qalmayıb. Yəni bir neçə saatdan sonra yerdən yüklənəcək, yəni sizdə olacaq. Gördüyünüz kimi burada da 2 sual var. 0,230, ən az 100, orta isə 150 olur burada, ən çox da 230 təbii ki. Burada sizə suallar verir. Bu sayta girməlisən, bu sizin üçün də yaxşı olacaq. Belə də bunu indi vaxt aparmaq istəmirəm, ona görə ağzıma gələn burada basıram. Düz olsa süper olar, amma olmadı. Bunu eləyirəm. Yalnızca dediyim kimi yenidən eyni sual. Xeyr, başqa sualdır. Gördüyünüz kimi bu da səhv oldu. Sonra burada litinlərini var. Bunda webmoney mütləq olmalıdır sizə webmoney hesabı. Burada webmoney budur. Burada registrasiyadan keçirik. Orada sizə özü yazacaq. Biləcəksiniz yəni. Hesabdan keçəndən sonra login var. Burada login edirik. Hesabımızı daxil oldu. Gördüyünüz kimi burada bu sizin Vimig'iniz. Bu nasıl olacaq? Bir də siz burada şey açmalısınız, kaşlog. Yəni çox asan basmaq. Buradan VMR eləyəcəksiniz. VMR alma. VMR mən eləmişəm deyə VMR yoxdur, amma burada VML olmalıdır. Onu eləyəndən sonra bu işarəyə basırıq.
create edirik. Orada yayınsızlık olacak üstünde. Yani burada VM'nizi götürürük. Buraya kopyalıyoruz. Daha sonra limit'i götürürük. Onu da buraya kopyalıyoruz. Daha sonra ise pin kodumuzu yazırız buraya. Ve o saxlanıt edirik. Ondan sonra ise burada müxtəlif məqsədlərə bu VM'den başqa yerlərə göndərə bilərsiniz. Məsələn, mən burada Pointblank-ı göndərdim. Məndə burada 2.0 rubl var. Yəni 2100 1 rubl var. Bunu necə göndərmək olar? Oxuyaq. Oldu nəsə? Yenidən baxaq. Nasıl oldu? Hesabına girmir. Başka bir hesap açalım. Sizden de. Bəli, bu hesabımıza daxil oldu. Burada Poponit var. Poponit burada bunun qabağında yazılır. Buna daxil olduqdan sonra burada WebMoney gördüğünüz kimi WebMoney'e basırıq. Burada maksimum 3000, minimum 50 yazılıb. Ama 10 da işləmək olar. Yalnız məndə burada 2 VML var. 2 yazanda 10'dur, minimum 10 olmalıdır. Ona görə pulunuzu yığıb WebMoney göndərib 10 olandan sonra Pointblank-ə işləyə bilərsiniz. Burada Poponit VML seçib Poponit edirik. Daha sonra isə orada özü yüklənəcək. Gördüğünüz kimi pul kazanmak da internetten bu kadar asan demiş. Sadece riyazi sorulara cevap veririk. Burada bazı sorular var, ona cevap veririk. Burada da eyni ilə eyni sorular cevap veririk və pulumuzu qazanırıq. Məndə indi 0'dan %74 rubuldur və məndə də 2 rubulum var idi. Gəlin də görüşənə qədər sağ olun.